Sizin ben de ayağım möhkem yer aldı. Size gösteri çok. Mənim əyimə göstərsin, nə deyirəm. Sən öyüdə böyüməmsin, sən küçü uşağısan dedim. Sən mənim belə rəftar deyirsən sən. Bir müddət öncə kanalımızda Şəki rayonundan video müraciət yayımlanmışdı. Belə ki, Şəki rayon sakini Qurban Məmmədov rayonun yol polislərindən narazı olduğunu bildirərək sərt formada çıxış etmişdi. Həmin video müraciətdən qısa kadrları təqdim edirik. O günlərim, getmişim yol polisi, saxladım maşından məlçüldü ki, hanı sən maskan, hanı sən, deyirəm mən bu maska birincisi tələblərə uyğun cavab vermir. Sertifikatı yoxdur bu maskan. Sanitar-hijyenik qaydaların tələblərinə cavab verən bir sənədi yoxdur. Və o sənədi təsdiqləyən mütəxəssislər olmalıdır, mütəxəssislərin rəyi yoxdur. Sonra bu maska hansı zavodda, necə istehsal olunur, tərkibində nə ibarətdir, o barədə bir kağız olmalıdır, o da yoxdur. Bunu mən eşitdiyimə görə el arasında ki, Balaxanı ecəyin tullantılardan hazırlanır bu maskalar. Bunu yiyir, mən onu yiyəndə sövrəyim qalxır, da istəyirsəməz yiyəcələndə taxanda. Götür, macər, mən yaz dedim, mən yazırsan, yaz, nə istəyirsən ilə. Mən yazırsan, nə olur, sonra deyir ki, sən SMS deyirəm, icazı ilə öydən çıxarlar. Doğumcu ki, konstitusiyanda qədində o 25-ci maddəsi. Onsu bu hakimiyyətin şahsəridir ki, gündə bir dənə referendum edib konstitusiyaya dəyişdirilir. Onda da qədində o. Biz də çıxmıyor, oyda oturaq da, deyək ki, daha biz quluq. Satılmışıq elə bil ki, bunlara. Yəni, bu ölkə çox özbaşınalıqdır. Bu, demirəm, bu polislər hamısına şamil edəmərəm, var, yaxşıdır, vicdanlıdırlar. Amma biz bu şəkildə yol polisi tüğan edir, tüğan edir. O müharibələrdə görərdik, 41-45-də. SS-lərin necə hərəkət edir, onlar da o cür hərəkət edir. Buna hara baxırlar, bilmirəm, onun dağışlar naziri hara baxır, yol polis idarəsinin o rəsmləri hara baxır. Bunlara kimdir bu boyda azadlıq verən ki, halkla belə rəftar eləsinlər. Çabut rəftar deyirlər, hətta mal deyir ki, sizin üçüncü mələndi ayağım möhkəm yer aldı. Sizə göstəri çox. Mən əyimə göstərsin, nə deyirəm. Sən öyüdə böyüməmsin, sən küçü uşağısan dedim. Sən mənə belə rəftar deyirsən sən. Bu video müraciət yayımlandıqdan bir müddət sonra şikayətçi kanalımıza yenidən video göndərərək həmin video müraciətdə səsləndirdiyi fikirləri əsəbi halda dediyini və artıq polis əməkdaşları ilə arasında heç bir problemin olmadığını bildirib. Mən, Məmmədov Qurban, Kanal 13-ə Dövlət Yol Polisi kişilərinə şikayət vermişdim. Açığı əsəbləşib vermişdim. Şəki Polis Şöbəsinin rəhbərliyi məni yüksək səviyyədə qəbul etdi. Hal-hazırda heç bir narazılığım və etirazım yoxdur.